Ölkəmizin zəngin yataqlarından biri Qarabağ platformasının bir saylı dayaq blokunun tikintisi tamamlanıb. Dayaq bloku dənizə yola salınmaq üçün daşıma barjına yüklənməyə hazır vəziyyətdədir. Dayaq bloku Sokarın törəmə müəssisəsi olan Boz Shelf şirkəti tərəfindən Heydər Əliyev adına Bakı Dərin Özüllər Zavodunda inşa olunub. Əsasən, yerli mütəxəssislərin ərsəyə gətirdiyi qurğu 2 il ərzində tikilib. Tikinti zamanı əməyin təhlükəsizliyi qaydalarına uyğun olaraq 3,2 milyon qəzasız iş saatına nail olunub. Hündürlüyü 187 metr. Çəkisi 16302 ton olan dayaq bloku dənizin 182 metr dərinliyində quraşdırılacaq. Bu, Xəzər tarixində həm ölçüsünə, həm də çəkisinə görə ən nəhəng qurğudur. Qarabağ yatağının işlənməsinə dair sazişə görə Sokar və Ekuner şirkətləri bərabər paya malikdir. Yatağın ilkin qiymətləndirilmiş geoloji ehtiyatları 60 milyon tondan çoxdur. İşlənmə planı 6 neft, 3 qaz və 3 su vurucu quyusunun qazılmasını nəzərdə tutur. Layihə Qarabağ yatağının dərin qatlarından neft və qazın hasilatına imkan verəcək. Eləcə də ölkəmizin neft gəlirlərinə əhəmiyyətli töhfə olacaq. Qarabağ yatağı sərvətimizə dəyər qatacaq.